Moskvada Cənubi Qafqazda iqtisadi və nəqliyyat kommunikasiyalarının açılması ilə bağlı üç tərəfli işçi qrupun iclası başlayıb. Bu barədə ITV-nin Moskva müxbirinə Rusiya Federasiyası Baş Nazirinin müavini Aleksey Averçukun mətbuat katibi Andrey Matveyev bildirib. Moskvada dövlət başçılarının tapşırığına uyğun olaraq Azərbaycan Baş Nazirinin müavini Şahin Mustafayev, Ermənistan Baş Nazirinin müavini Miqir Qriqoryanın və Rusiya Baş Nazirinin müavini Aleksey Averçukun birgə sədirliyi ilə üç tərəfli işçi qrup öz işinə başlayıb deyə Matveyev vurğulayıb.